Azərbaycanın Milli Təhlükəsizlik Naziri olduğu dövrdə cinayət yolu ilə əldə etdiyi 100 milyonlarla vəsaiti ölkə xaricinə çıxaran Eldar Mahmudov yeni çətinliklə üzləşib. Xatırladakı, sabiq MTŞ-nin İspaniyanın Mayorka adasında 50 milyonluq mülkləri prokurorluğun araşdırılması prosesindədir. Hazırda İspaniyanın prokurorluq orqanları Mahmudovun övladlarının adına rəsmiləşdirdiyi Bu mülklərlə bağlı istintaq araşdırması aparır. Xatırladakı Mahmudovlar bundan qabaq eyni problemlə Böyük Britaniyada üzləşib. Bu arada günün səsinfonu əldə etdiyi daha bir məlumat eldar Mahmudovun Bakıdakı əmlakları barədə olub. Məlum olub ki, Eldar Mahmudovun vəzifəsini itirməsinə, yaxın çevrəsinin həbsdə olmasına baxmayaraq Bakıda icarəyə verdiyi obyektlərdən küllü miqdarda vəsait qazanır. Eldar Mahmudovun təkcə Bakı şəhərində icarəyə verdiyi mağazalar, restoranlar və digər uşunmaz əmlaklardan aylıq qazandığı icarə pulu 1 milyon manatı keçirdiyə mənbə vuruğulub. Göründüyü kimi ölkədən çıxışına stop qoyulan Mahmudov buna baxmayaraq Bakıda rahat şəkildə yaşayıb pul qazana bilər. Onun təmahının qurbanı olan generallar və nazirliyin ali zabit heyətinə daxil olan digər şəxslər isə həbsxanada onu söyməklə cəzasını çəkir. Görünür onlar hesab edirmiş ki, Eldar Mahmudovun güclü əli onları qoruyacaq. Amma sən saydığını say gör, fələk nə sayırdı deyib atalarımız. Ümid edək ki, Britaniyanın və İspaniyanın hüquq Mühafizə orqanları kimi Azərbaycanın döyətli qurumları Mahmudova ayda 1 milyon manatdan çox gəlir verən obyektlərin izinə düşəcək.